İlk baxışda ətir çox ciddi görünə bilər. Amma o qədər də ağ-qara ətir deyil. Əksinə çox zəngin, çox rəngli ətirdir. Ətirin tərkibi ton kalobiyası, əmbər, benzoin, qırmızı bibər və berqamotdan ibarətdir. Biraz şirinsi ətirdir. İlk başlarda şirin ola bilər. Amma sonrakı mərhələlərdə ətir o qədər möhtəşəm, o qədər zərif və o qədər zəngin bir qoxu ortaya çıxaracaq. Ətir əmbərdir, dediyim kimi. Əsas notası əmbərdən ibarətdir, amma bu əmbər o əmbərlərdən deyil. Bu dəfə əmbər daha yumşaq, daha kremsi və daha eleqantdır. Söhbət Van Cleef & Arpels Amber Imperial'dan gelir. Geçen videomuzda demiştim ki, növbəti ətrimiz ayrıntıdadır. Çoxunuza maraqlıdır ki, görən Murad o hansı ətirdir ki, onun haqqında ayrıca video çəkməli olduğunu demişdir. O ətir bu ətir idi. Ətir mənim çox xoşuma gəlir. Baxmayaraq ki, isti havaların ətiri deyil və hal-hazırda da hava isti deyil. Axşamdır, sərindir. Bu ətir, bu havanın ətridir. Ətiri videonun çəkilişindən əvvəl istifadə eləmişdim ki, açılsın görüm nə göstərəcək, necə bir şey olacaq. Dediyim kimi, yəni ilk dəfə deyil istifadə edirəm ətir, amma məhz bu an üçün yenidən istifadə etmişdim. Həqiqətən ətir əvvəldə bir az şirinliyi olsa belə sonradan ən çox ətirlərdə ən çox bəyəndiyim iddia edilən notların üzə çıxmasıdır. Yəni sonradan bütün bu bibər, berqamot, benzoin və digər ingredientlər özünü bir uza verə bilir. Ətir haqqında qısaca desək ki, bu ətir necə təsəvvür olunur? Bir kişi obrazı fikirləşin. İlk başlarda çox qəzəbli, yumruğunu sıxıb, qaşları düyünlənib, hətta boğazında şah damarı partlayacaq həddə qədər şişib, amma sonradan bir sərinlik gəlir. Sakitləşir. Öz qəzəbindən peşmançılığını bildirməsə belə yumşalır və sizi öz qolları arasına alır. İstər bu kişi əks cinsdən olsun sizə, istər sizin dostunuz olsun, sizin doğmanız olsun. Bu, o kişinin ətridir. Əvvəldə qəzəbli, sərt, kəskin, sonradan isə doğma, öz. Bu qədər dostlar. Sınamağa dəyər bir ətirdir. Söz verdiyim kimi, bu ətir haqqında sizə bacardığım qədər qısa, amma öz danışmağa, net danışmağa çalışdım. Növbəti videolarda görüşərik. Sağ olun.